Şənbə və bazar günləri qadınlar işləməsin. Unikal xəbər verir ki, bunu Milli Məclisin Ailə Qadın və Uşaq Məsələləri Komitəsinin bugün keçirilən iclasında deputat Rauf Əliyev deyib. Avropanı misal çəkən deputat bildirib ki, orada həftə sonu qadınlar daha çox uşaqları ilə vaxt keçirir. Ona görə Azərbaycanda da qadınların istirahət günlərində işləməməsini təklif edirəm, deyə deputat bildirib.